Haydamar! Gelin hamınız hazırlaşın, geldiler! Geldiler, yolculuk devam edin! Haydi! Uğura! Uğura! O her zaman bizi uğura səslədi. Amma heç bir neçə həftə deyil ki, bizi əbədi olaraq tərk etdi. Ruhun şad olsun, Dərviş Osman. Sən bizə gerçəkdən borçalımızda bir qala oldun. Biz sənin xatirədinə həsr etdiyimiz bu soydaş proqramında səni tanıyanların fikirlərini səsləndirəcək, səninlə olan səfər və elat xatirələrimizi izləyicilərimizlə böləcəyik. Yetər ki, ruhuna az da olsa bir vəfa borcumuzu yerinə yetirək. Müqəddəs bir dədəmizin anım gününə, müqəddəs bir dədəmizin önündə baş əyməyə, onun ruhu qarşısında baş əyməyə, onun amallarına, onun ideallarına xidmət eləməyə gəlmişik və mən şəxsim adına and içirəm. Bir türk kimi, bir türk oğlu kimi, onun bir torunu kimi Əli bəy Hüseynzadənin İsmail bəy Qasbiralıdan, Əhməd Ağaoğlundan və Əli bəy Hüseynzadə kimi kişilərdən alacağımız dərsləri ömrümüz boyu həyatımıza şamil eləyəcəyik və onların ideyaları uğrunda ölümə qədər getməyi başaracaqsa da nə mutlu bizə. Biz onların yolu ilə, onların izi ilə, onların uğurlarının arxasından getməklə görevləndirilmişik. Əgər Allah Taala bu ömrü bizə verəcəksə də biz bu ömrü yaşayacağıq. Osman Əhmədoğlunun vaxtsız dünyadan köçməyi hamımızı kədərləndirdi. Doğrudan da bu kədərin, mən deyərdim ki, çəkisi yoxdur. Osman həmişə onu görəndə, onun haqqında eşidəndə, onu düşünəndə elə bilirdim ki, Osman Borçalının rəmzidir. Osmanı tələbə vaxtından tanıyırdım. Həmişə özünün o sıx saçı, iri bığları vardı universitetdə oxuyanda. Mənim yadımdadır hələ o bığsız professorlardan biri o bığlarım şehrinə görə istədi ki, Osmanın bığlarını qıxdırsın, amma Osman onun sözünə əməl eləmədi. Bir il onu məcburi kursda saxladı həmən o professor. Rəhmətə gedib, Allah rəhmət eləsin. Amma Osman dediyindən dönmədi və bığını qıxdırmadı. Ondan sonra daha da hörməti artdı. Nə qədər mən varam, yaşa bığlarım deyən bir şeir vardı. Osmanın poeziyası da çox zəngin idi. Osmanın xüsusilə atam anam şeiri o vaxt çox dəbdə idi, aşıqlar da. Və bugünün özündə də həmişə onun atam anam şeirini aşıqlarımız oxuyur. Qonaq qar, qonaq qardaş, xoş gəlibsən bu yerdə. Utanma yaxına gəl, atam anam. Nəbim, bu cür gəlir, axırda çox belə bizim üçün bir yanğılı bir yerimizə, dərtli bir yerimizə toxunurdu son bəndində. Ay Osman, Təbrizdir titrət bədəni, at köksündən. Ay Osman, ay Osman, Təbrizdir titrət bədəni, at köksündən, o göynədən zədəni, vətəni, milləti, bölən gədəni, qılınc ol, ortadan böl atam anam. O həmişə cənub həsrəti ilə yaşayırdı və ömür boyu da çox arzu elədi ki, getsin Təbrizi görsün, cənubdakı qardaşlarımızı görsün. O arzusuna da çatdı, bir nəfər, bir neçə dəfə getdi, oralarda da görüşdü. Osmanın bir xüsusiyyətində mən deyim, 90-cı ilin əvvəllərində Borçalıdan o Kamsahurdiya dövründə bizim soydaşlarımızı vəhşicəsinə qovanda, Osman o qırmızı körpüdə, o sınıq körpünün qabağında dayanıb, qaçanları, köçənləri qabağını kəsirdi. Osman da hətta dava dalaşa çıxırdı ki, ay belə filanlar, vətəni, torpağı, babalarımızdan bizə ərmağan olan torpağı niyə qoyub qaçırsınız? Osman məclislər yaraşıq idi. Osman qeyrət, şücaət səltənəti idi. Mən deyərdim, mən mübaliğəsi yoxdur. Osman həmişə gəncliyi, ümumiyyətlə Borçalıda yaşayan insanları həmişə kökünə bağlılığa, vətənə bağlılığa, dilə bağlılığa səsləyirdi və onun bəlkə də 100-dən çox, 200-dən çox yazılarının özündə də İstər Gürcüstan mətbuatında, istər Azərbaycan mətbuatındakı yazılarda da bu ruh həmişə qabarıq şəkildə gözünü göstərirdi. Xüsusilə poeziyasında vətənə bağlılıq, xüsusilə Ulu Borçalıya bağlılıq
O həmişə Xıram çayı deməzdi, ana xatım deyərdi, qədim adımla deyərdi. Və biz zaman zaman onun televiziyadakı çıxışlarında da onun bu bizim qədim adlarımızı dönə-dönə yad eləməyini, xatırlatmağını həmişə yadımızda saxlayırıq. Osman çox qonaqpərvərdir. Onun evinə gələndə istər həyat yoldaşı, istər evlatlarının sevincinin həddi hüdudu olmazdı. Məhəmməd Əminin məzarına onun bizə əmanət qoyub getdiyi bayrağını gətirdiyi Bakıdan. Bəlkə də tarixin bir qanun uyğunluğudur ki, Məhəmməd Əmin Bakıda doğuldu, amma Cumhuriyyətimizi Tiflisdə qurdu və burada da Tiflisdən gələn dostlarımız var, Borsaldan gələn, Gürcistandan gələn dostlarımız var. Mən istəyərdim ki, Osman bəy, bir neçə kəlmə də siz ölməz liderimiz haqqında düşüncələrinizi deyəsiniz. Buyurun. Təşəkkür edirəm. Orada mı deyirəm? Təşəkkür edirəm Rüfət bəy, təşəkkür edirəm Cəlimxan bəy. Məmməd Əmin Rəsulzadə deyərkən amal demək, ideal demək, bayraq demək, bağımsızlıq demək, müstəqillik demək və dünyanı dərk eləmək demək, eyni zamanda özümü dərk eləmək demək. Məmməd Əmini anlamadan, Məmməd Əmini duymadan, Məmməd Əmini dərk eləmədən mənə belə gəlir ki, bizim insanlarımızın sabahına, addımına mənim şübhəm var. Çünki Məmməd Əmin yol göstərəndir. Məmməd Əmin ideya, yəni ideya qaynağıdır, ideyanın özüdür. Eyni zamanda onu öz ləyaqəti ilə, öz ağlı ilə, şüuru ilə, dərrakəsi ilə, milliliyi ilə və mənəvi dərinliyi ilə onu həyata keçirəndir. Onun özülünü qoyandır. Onun, o özülün, qoyulmuş özülün üzərində yürümək daha asandır məncə. Sadəcə olaraq onu dərk eləmək. Mən çox qürur duyuram ki, mən Borçalı Cəmiyyətinin xətti ilə məhz Borçalıdan Dədə Cəmal tədbirinə gəldiyimiz Ankara şəhərində, Türkiyə Cumhuriyyətinin, bugünkü Türkiyə Cumhuriyyətinin başkəndi olan Ankarada mənim ideal, necə deyərlər, başçım, başqanım, öndərim burada dəfin olunubsa da buranın ziyarətə gəlinməsi, ondan dərs alma, hələ çox dərslər alınacaq Məmməd Əmindən. Çox sağ ol. Çox dərslər alınacaq və çox öyrənəcək. Hüzurunda baş əyirəm, diz çökürəm. Osmanla ilk tanışlığımız Sumqayıtdakı kimya zavodunun yataqxanasında olmuşdu. O 2 il Bakı Dövlət Universitetinin filologiya fakültəsinə sənət versə də müsabiqədən keçə bilməmişdi və gəlib Sumqayıtda yerlilərinin yanında yaşayırdı. Mən də onda orada fəhlə işləyirdim. Sonra biz ikimiz də eyni ildə Bakı Dövlət Universitetinə qəbul olduq. O filologiya fakültəsinə, mənsə jurnalistika fakültəsinə. Osman dindar bir ailədən anadan olmuşdu. Əhməd kişi 7-8 yaşlarından oruc tutmağa, namaz qılmağa başlamışdı. Bir dəfə də olsun özü dediyi kimi orucunu, namazını batil eləməmişdi. Ancaq həmişə çörəyini dəmirçiliklə qazanmışdı. Osmanı da istəyirmiş ki, bir din xadimi olsun. O, molla yanına göndərib ki, molla yanında oxusun, din xadimi olsun. Osman çərəkəni molla yanında bitirsə də, din xadimi ola bilmədi, şair oldu. Bu da səbəbsiz deyildi. Osmanın yaşadığı mühit, kəndlər, ətraf, hamısı aşıq şair mühiti idi. Qonşuluqda kamandar kimi azman bir sənətkar vardı. Hüseyin Sarasının, eləcə də Aşıq Sadığın, eləcə də Aşıq Əmrahın adı, sanı o bölgədə o qədər məşhur idi. O cazibədən çıxmaq çox çətin idi. Yaxşı yaddaşı olan Osman, mən deyərdim ki, yüzlərlə, minlərlə Aşıq şeirini əzbər bilirdi. Düzdür, əruza da meyilli idi, hərdən Nəsimini, Füzulini də əzbərləyirdi. Ancaq əruz vəzində bildiyi şeirlərin həcmi, heza vəzində bildiyi şeirlərinin həcminin heç bəlkə 1/100 qədər deyildi. Osman artıq filologiya fakültəsində oxuyanda fəal ictimaiyyətçi, yazıcı şairlərlə görüşən, onlarla dostluq eləyən, şeir yazan bir adam kimi tanınmışdı. Yəni burada həm Atatürk yoluna, həm Rəsulzadə yoluna sadiq insanlar var. Hər kəs
ölmez Atatürk hakkında, ölmez Resul Adem'iz hakkında fikirlerini diyebilir. Buyurun eşidek sizi. Osman Bey eşidek. Bir sənətkarlar, torunlar eşidek. Mən Zəlimxan Bey danışarsan, konuşarsan mən düşündüm ki, ilk öncə Peygamber Efendimiz Peygamber olana qədər Məhəmməd Əmin idi. Yəni insanların onun peyğəmbərliyinə qədər elədiyi bir etibar var idi. O onu qazanmış, qazana qazana gəlmişdi və böyük öndərimiz Atatürk də Atatürk olana qədər Mustafa Kemal Paşa idi. O öz əqidəsi ilə, öz ruhu ilə, öz əməlləri ilə, o komutanlığı ilə, məsələn Çanakkale döyüşündəki Mustafa Kemal Paşanın hünərləri onsuz da dastanlaşmışdı. Və o dastan qəhrəmanı olaraq dastanlaşdı və onu bir həqiqətə çevirdi. Onun çevirdiyi həqiqət bu oldu ki, millət onu öz atası gözündə, öz babası gözündə, öz əcdadı gözündə gördü və o da millətə söykəndi və güc millətindir dedi və ona arxa oldu. Milləti eyni zamanda Türkiyənin bir cümhuriyyət olaraq tarixdən tarixə keçməsi üçün bir zəmin oldu. Atatürk ruhu önündə baş əyirik. Təxminən bir 50 il bundan qabaq Osmangilə gələndə rəhmətli atası Əhməd kişi sağ idi. Dinə bağlı, Qurana bağlı, təriqətə bağlı çox gözəl bir insan idi. Sifətindən nur yağırdı. Mən o vaxtı Dədə Qorqud kitabını oxuyanda o kişini görəndən sonra həmişə Dədə Qorqudun simasında onun o görüntüsünü, onun simasını gözüm qarşısında canlandırırdım. Elə bir kişi idi və elə bir kişinin də Osman kimi qeyyətli olmalı idi. Gözəl bir nəslin nümayəndəsi idi. Borcalının Keşəli kəndində xüsusi deyimlər var bu. Deyimlərin böyük əksəriyyətini Osman dilə gətirərdi poeziyasında. Qonağa, qərb qonağa və yaxud da bu kəndə ölgəşmiş qonağa və yaxud da öz aralarında həmişə ən şirin sözləri atam anam olardı, boylum olardı. Bəndinin özündə bu kənddə bu qorunur. Osman da bu ləhcənin, bu gözəl şivənin, bu gözəl dilin həndə himayəsində böyümüşdü. Və Azərbaycanda mən deyərdim ki, təkcə Azərbaycanda yox, Borçalıda yox, həm də Osmanın Orta Asiyada böyük hörməti var idi. Bayaq dediyim kimi, Cənubda böyük hörməti var idi. Xüsusən də qardaş Türk torpaqlarında, Qarsda, İqdırda, ümumiyyətlə daha Ərzuruma qədər Osmanı tanımayan mən deyərəm ki, yoxdur. Dəfələrlə buradan istər Azərbaycandan, istər Borçalılardan, Borçalıdakı aşıqları özünün rəhbərliyinə aparardı. Orada gözəl-gözəl tədbirlər keçirlərdi. Bugün artıq Osman yoxdur. Ağır xəstəli ilə çox mücadilə elədi. Əvvəlcə ürəyindən əməliyyat apardı. Sonra o həmişə bizim əlacı olmayan bir xəstəlik var ki, onun da adına xərçəng deyirlər. Nəhayət xərçəng yapardı onu. Çox təəssüf edirəm ki, iştirak edə bilmədi bu virusla bağlı, bu acı xəstəli ilə bağlı, dünyanı bir-birinə qatan xəstəli ilə bağlı onun dəfn mərasimində iştirak edə bilmədik. Və təsəllimiz odur ki, bəlkə 40-ına qədər bir yollar açıla xəstəli səngiyə və gedək Osmanı ziyarət edək, qəbrini ziyarət edək 40 mərasimində evlatlarına, xanımına, qohumuna, əqrəbəsinə başsağlığı verək. Qoy ruhu şad olsun. Allah ondan kəsdiyi ömrü əzizlərinə, balalarına, nəvələrinə versin. Doğrudan deyirlər, rəhmətə gedənin yanında, onun ruhu önündə təkcə baş əymək yox, ağlamaq, sızlamaq, köylərmək, qəhərlənmək yox. Onun gəldiyi gündən Bəxtər və Hafizadənin bir sözü var, deyir, ömür paylananda görür kimə nə düşdü. 300 il bozmaya 10 ildə şahinə düşdü. Bizim evladımız az yaşadı, amma bizə müəllim kimi getdi bu dünyadan, bizə dərs deyərək getdi, bizi başa salaraq getdi ki, vətən nədir, anlayış nədir, vətənə hizmət nədir, yurdu sevmək nədir, milləti sevmək nədir. Bundan ancaq bunlardan biz dərs almağa gedirik və onun verdiyi dərs inşallah gələcək nəsillərə, indən sonraki bütün zaman-zaman Borçalılar Azərbaycanda milli qəhrəmanlarımız var, neçə şəhidlərimiz var və baş olaraq, son olaraq bizim çarş sonuncu olsun bu balamız. Mən inanıram ki, onun tutduğu yol, onun nə uğrunda öldüyünlə biz hamımız qürur duymalıyıq, hamımız fəxr eləməliyik və o bununla sübut elədi ki, o bir adamın evladı deyil, bir millətin evladıdır.
Mən Dərviş Osmanoğlunu şəxsən 2016-cı ilin iyulunda Elat günündə Armudlu yaylasında kəşf etdim. Çevrəmizdə bir çoxlarının həmin yaylaya, Armudluya, Elat bayramına gəlməyə cəsarəti olmadı və namərli ilə üzləşdiyimiz həmin anlarda Osman Əhmədoğlu bizimlə çiyin-çiyinə məhz Borçalı üçün, Elat üçün, milli dəyərlərimiz üçün mübarizə apardı. Gerçəkdən onu unutmağa heç birimizin haqqı yoxdur. Sözümüzün məğzi nədir? Analardır əsas hədəfimiz. Analar balalarına təkcə ana südü verməsin. Yurt sevgisi versin, vətən sevgisi versin. Qoy Allah Teala vətən üçün ölməyi bacarmaq eşqi versin. Vallahi nə ki düzü, ilk dəfə bura gələndə mən Allahdan arzu elədim ki, burada mən şəhid olum. Amma qismət olmadı. Qismət mənə olmadı, Mikailə oldu. Və bu gün bura gəlməyi bacaranlar, şəhid olmaq üçün gələnlərdir. Hamısına eşq olsun. Və bütün bəyan edirik. Nə qədər dünya var, nə qədər insanlıq var, nə qədər əxlaq var, mənəvi həyat var. Ümumiyyətlə, nə qədər yer üzündə yaşayış olacaqsa da, bu üç bayraq bərabər dalğalanacaq. Bu üç bayrağı heç kəs bir-birindən ayıra bilməyəcək. Gürcüstan bayrağı, Azərbaycan bayrağı və Türkiyə bayrağı güc birlikdədir. Allah Teala bu üç birliyi, üç bayrağın birliyini bizim könlümüzdə də bir ışıq yandırsın. Biz də o birliyi görək və heç bir bayrağı bir-birindən aralamağa çalışmayaq. Aralamaq istəyənlərə nifrət, aralamaq istəyənlərə qarğış, aralamaq istəməyənlərə alqış. Allah sizi var eləsin. Elat bayramınız mübarək olsun. Bütün Türk dünyasına, Turan ellərinə və Borçalı türklərinin bu gün anadan olandan 99 yaşında dünya malı kəreminə qədər hər birini Elat yurduna bu gün yenidən qədəm basmaları basmamız münasibəti ilə təbrik edirəm. Üçünüz ağ olsun, qəlbiniz fərəhlə dolsun, mənəviyyatınız necə var elə qalsın. Mən bu cür görmüşəm, bu cür olanların ömrü də uzun olar, işi də Allah olar. Və bugün yenidən öz doğma Elat yurdumuzdayıq, Elat tədbirindəyik. Elin qaymağı olan, Elatın qaymağı olan bir mərkəzdir. Baş kəsidin armudlusunun Elat yaylası. Yəni bütün Türk dünyasının Elat yaylası. Bu günümüz mübarək olsun.
Qismət və gətirib ki, indi mən Türk dünyasının möhtəşəm oğlu, şair, publisist, Dərviş Osman Əhməd oğlu haqqında keçmiş zamanda danışmaq məcburiyyətindəyəm. Kim idi Dərviş Osman Əhməd oğlu? Özünün dediyi kimi bir vaxtlar, keçmiş dönəmlərin birində isti yay günlərində, tarixi doğulduğu anı məlum olmayan günlərin birində köç arabasında dünyaya gələn Osman. Təəssüf edirəm, biz onu çox tez itirdik. Onu itirməklə biz Türk dünyasının gələcəyini itirdik. Bütün bir toplumu öz ardınca apara bilmək, iqtidarında olan, başı üstə al bayrağı aləmlərə gərən Türk Osman Əhmədoğlu aramızdan çox tez getdi. Hər gəlişində deyirdi, bu bir bəlkə də bizim son görüşümüzdür. O qədər böyük, rəyə malik, o qədər yaşamaq istəyi, yaşamaq arzusu, qəlbindəki arzuları o qədər möhtəşəm idi ki, biz ona inana bilmirdik o dünyadan. Bu qədər tez geçsin. Təəssüf edirəm. Təəssüflər olsun. Əlbəttə, indi mən bu sözləri özümdən asılı olmadan böyük kədər hüznüsündə demək məcburiyyətindəyim. O heç vaxt bunu istəməzdi. O insanları hər zaman ruhu görməyə alışmışdı. O çalışırdı hər kəsin içində. Bir coşku, bir ehtiras, bir sevgi, millətin, türklüyümüzün sabahına inan dalğası həmişə coşsun, çalğasın. Özü də belə adam idi. Alparslan 1071-ci sənədə 26 avqustusda öğlə namazı ilə ilkinli namazı arasında 200 minli ordusu ilə 600 minli ordunun üzərinə getdi. Və dedi ki, döyüşdə mən ölərsəm, öldüyüm yerdə gömüm, döyüşü davam edeyim. Və davam elədi. Və davam elədi. Öğlədən ilkinliyə qədər olan bir mənzildə düşməni alt elədi və o gündən bugünə Türk birliyinin, Türk iradəsinin qarşısında hər kalleşlər, hər yalancılar, hırıldaqlar, hiləgərlər onlardan gələn Türkə sağladıqsa zaman zaman mızrağından qanlar zaman sağı, solu, uluşaman önü turan olan Türkə aləmə hür saçmaq üçün, aləmə nur saçmaq üçün. Aç üstündə gələn Türkəm, aç üstündə gələn Türkəm. Uğurunuz xeyr olsun. Bugün Bursa şəhərində padişahlar, sultanlar şəhəri olan Bursa'dakı görüşümüz Türk dünyasına elə bir önəmli, gündür ki, elə bir önəmli dəyərdir ki, bu dəyəri anlamaq üçün türklüyü anlamaq, bu dəyəri anlamaq üçün kökə, soya bağlılığı anlamaq, Qarapapaq türklərinin məhz Bursa şəhərində möhtəşəm Novruz bayramına yığışması bütün türk dünyasının üzü sabaha doğru gedən yolunda birləşməsinə doğru mühüm bir addım hesab olunur. Mən qürur duyuram ki, belə bir möhtəşəm gündə borçalı türklərini təmsil edirik və türk dünyasının hər yerindən üzü sabaha doğru, üzü gələcəyə doğru birləşməyin addımlarını atırıq. Mən qürur duyuram ki, Novruz bayramının məhz Ergenekon'dan, Türk'ün Ergenekon'dan çıxışı və yenidən bu dənizin geri çəkilib bir daha qabarması kimi bir şeydir. Bizim birliyimiz naminə məhz bugün burada yığışmağımız Qarapapaq türklərinin birliyinin ətrafında və ümumiyyətlə türklüyün ətrafında birləşməyə ən gözəl nümunədir və bütün türk dünyasını belə bir birləşməyə doğru getdiyi üçün alqışlayıram, təbrik edirəm. Eşq olsun ki, Novruz tonqalı ətrafında ağırlığımızı, uğurluğumuzu, itirdiyimiz yaddaşlarımızı, soyuqluğumuzu bir-birimizə artıq barışa
Yani çünkü Novruz eyni zamanda barış günüdür, küsürlerin barışmasıdır, insanların birbirinden el ele, yani kendine kayıtması günüdür. Bugün münasibetiyle herkesi tebrik ediyorum ve ben inanıyorum ki bu birlik bizi daha büyük geleceğe, daha büyük uğurlara aparacak. Osman insanlarla ünsiyet kurmağı, onlarla dostluk eləməyi çok yaxşı bacarırdı. Onun dostluq elədiyi insanlar arasında yazıcılar, şairlər, ictimai xadimlər, tələbələr, aktyorlar və müxtəlif peşə sahibləri var idi. Qəribədir ki, yazıcı şairlərlə çox oturub dururdu. Onlar arasında Bəxtiyar Vahabzadə də vardı, Hüseyin Arif, Məmməd Araz, eləcə də Xəlil Rıza. Xəlil Rıza'nın gedib bağında da işləyirdi. Çoxlu da şair dostları var idi. Buna baxmayaraq, onun mətbuatda demək olar ki, şeiri çap olunmurdu. Amma şeirlərini Borçalıda aşıqlar məclislərdə böyük həvəslə oxuyurdular. Mən Osmandan sonralar xahiş elədim ki, ay Osman, Azərbaycan ədəbiyyatına fərqli baxışları olan, fərqli dünya görüşləri və üslubları olan üç şairlə sıx dostluq eləyirdin. Onların başında dururdu Xəlil Rza, Bəxtiyar Vahabzadə və Hüseyin Arif. Sənin də yumorun güclüydü. Onlarla gah ciddi, yarı zarafat, çox maraqlı söhbətlərin və xatirələrin var. Bəzilərinin də şahidi mən olmuşdum. Gəl onlar haqqında necə var olduğu kimi olanları yaz. Sağ olsun Osman. Bəxtiyar Vahabzadə haqqında olan xatirələrini yazdı. 219-cu auditoriya adı altında bir kitab şəklində çap elətdi. Xəlil Rza və Hüseyin Ariflə bağlı xatirələrini də yazırdı. Osman Borçalı mühitində doğulduğuna görə aşıqa, aşıq sənətkarlarına daha çox üstünlük verirdi. Şeirlərinin də onlar tərəfindən oxunmasını çox istəyirdi. Aşıqlarla dostluğu, ünsiyyəti, onların yubileyini keçirmək onun elə bir həyat amalı idi. Və tez-tez də sorağını eşidirdim ki, gəh bu kənddə, gəh o kənddə ya aşıqlarla görüşür, ya da onların yubileylərini keçirir. Azərbaycandan Borçalıya gedən adamların əksəriyyəti də Osmanın evində qonaq olardı. Osman onları aparıb aşıqlarla, mədəniyyət adamlarıyla görüşdürərdi. O bunu özünə bir missiya bilirdi. Mən çox şadam ki, bugün böyük üstadımız 20-ci yüzyıl Borçalının saz aləminə verdiyi ən böyük üstad, sözün halal mənasında ustadlar ustadı Aşıq Əmrahın 110 doğumunun 110 illiyinə biz təsadüf edirik bizim bu əski şəhərə səfərimiz və burada da Azərbaycanlılar evindən biz Əmrah dədənin 110 illiyini, necə deyərlər, Cəmal dədənin, dədə Cəmalın yubileyi ilə bağlı, Borçalı tanıtımla bağlı biz üçüncü bir mərhəliyə qədəm bastıq Əmrah dədənin 110 illiyini keçirmək üçün. Əmrah tam bu ayda deməli Borçalının Kürüstü Kəpənəsi kəndində, Dəmirsəsanlıda Qazağın Canallı kəndindən olan Canallı Məmmədlə bərabər Əmrahın atası Paşa kişi, Aşıq Paşa, Toyçu Paşa məclis aparırmış. Bir də məclisə bir uşaq yürə-yürə gəlir, deyir ki, Aşıq Paşı istəyirəm. Canallı Paşa da deyir ki, Canallı Məmməd olan yerdə mənə nə söz verərsiniz, deyir. Söz Canallı Məmmədindir. Və Canallı Məmməd uşaqdan soruşur ki, nə oldu, deyir, Paşa Lələmin bir oğlu oldu. İstəyirik ondan muştuluq alaq. Bunlar da Əmrahın nağılını danışırlarmış məclisdə və iş elə gətirir ki, Əmrahın nağılı danışılan məclisdə Canallı Məmməd də ustad, Əmrahın atası da bir aşıq, onun yanında deyir ki, gedin deyir, uşağın adını Əmrah qoydum. Qoy bu Əmrah nağılında olan Əmrah kimi böyük ustad aşıq olsun. Odur, budur, Əmrah anadan olur, böyüyür və saz aləminə bir Əmrah kimi
20. yüzyılın en büyük üstadı kimi yetişir ve demeli Bayezid-i Aşık Məsim'in, Şair Ağazan'ın, Aşık Hındı Məmməd'in ve bir çox büyük sənətkarların hamısından yani qidalanaraq, qədim ənənədən ders alaraq sazımıza ilk 11 telli, 11 simi getirmiş. O vaxta qədər, Əmrah'a qədər saz 9 sim olubdu. Ve Əmrah'ın çaldığı havalar sırf dede-babadan gələn o 72 saz havası deyirlər. Onları, Əmrah'ın bütün yetirmeleri, Əmrah'ın, Əmrah'dan sonra gələn sənətkarların hər bir Əmrah'dan ders alır. Dünyadan gedər olduq. Qalanlara salam olsun. Bizim üçün xeyir dua qılanlara salam olsun deyib bu dünyadan gedən ulu dədəmiz, ulu ozanımız, ulu şairimiz Yunus Emre yurdundan, Yunus Emre vətənində Aşıq Əmrah'ın adının anılması heç də təsadüfi deyil. Səhv eləmirəmsən, hansısa bir konferans idi. Dərviş Osman Əhmədoğlu'nu şair kimi tanıyanlardan biri yaxınlaşdı ki, efendim, siz haradan gəlmişsiniz? Dedi ki, mən Gürcüstandan gəlmişəm. Həmin adam qayıtdı ki, təəccüblənmişdi daha doğrusu. Həmin adam qayıtdı ki, efendim, Gürcüstandakı gürcülər də türk dilində konuşmağı bacarır. Siz bir onun sifətindəki İhtiraz, bir içindeki bir kükrəyişi, bir təəssüf hissiyle yaranan bir kükrəyiş görərdiniz. Bir qədər, hətta qəzəbləndi də. Və qayıtdı ki, mən çox təəssüf edirəm. Sizin doğrudan mı Gürcüstanda yaşayan 500 mindən artıq borçalı türkündən xəbəriniz yoxdur. Və orada bir hayqırdı. Ey, ey türk dünyası, ey mənim öz lələm olan türk, sən nədən öz borçalı kökənli türklərinə sahib çıxmırsan? Budur mu sənin? Qardaşlıq misiyan, budur mu sənə? Qardaşlıq, sevgin, sayğın. Və həmin tədbirdə Dərviş Osman Əhmədoğlu'nun etdiyi çıxış yəqin ki, ölənə qədər mənim yaddaşımdan silinməyəcək. Onun gözlərindən gilənən yaşı kaşşıxımız görəydiniz. Mən Borçalının, ulu borçalının sinəsində bitmişəm sinəmdə özüm borçalı deyən Dərviş Osman Əhmədoğlu'ya bugün tanımdan rəhmətlər diləyirəm. O şair kimi şair idi. O alim kimi alim idi. O yazıcı kimi yazıcı idi. O insan kimi insan idi. O adam kimi adam idi. Onu burada öz yurdunda ziyaret etmeden Azerbaycan'a dönebilmezdik. Şimdi biz Mədəd Coşqun'un yanındayız. Ben çok istedim ki Osman Derviş, Mədəd Coşqun hakkında bugün buraya gelen onlarla, bizim Elat yolcularla öz düşüncelerini paylaşsın. Ondan sonra Mədəd Coşqun da bizim Elat ziyaretimiz hakkında öz fikirlerini desin. Buyurun Osman Bey. Teşekkür ederim.
Mən bu gördüyümüz evi Mədəd Coşqunun evi hesab eləmirəm. Mən Mədəd Coşqunun evi hesab elədiyim evin, elin adı Borçalıdır. Başdan başa Borçalıdır. Dünyanın bir üzü Borçalıdır. Bir yanı Şamil qalası, bir yanı Kars qalası olan bu qədər bir ərazinin, bu qədər bir, necə deyərlər, məmləkət gücündə olan, məmləkət qüdrətində olan bir elin adına layiq, ünvanına layiq, bütün ləyaqətlərini yaşamış bir əridir, bir evladıdır, bir kiçiyidir, bir böyüyüdür Mədəd Coşqun. Mədəd Coşqun təkcə şair deyil. Mədəd Coşqun təkcə boyca göründüyü kimi elə bir balaca bir kişi deyil. Mədəd Coşqunun ürəyi bir dünya boydadır. Onun dünyası Borçalının dünyasıdır. Mədədsiz Borçalı yoxdur, Borçalsız mədəd yoxdur düşüncələrində. Mən inanıram ki, elimizin bütün adətlərini, bütün ənənələrini yaşadan, yaşatmağa qadir və qabil olan Mədəd Coşqun eyni zamanda Elat mədəniyyətinin, Elat kültürünün dünyaya yenidən işlənərək verilməsində çox özəl bir payı olan bir kişidir. O kişi ki, əvəzi yoxdur, o kişi ki, əvəzi ola da bilməyəcəkdir. Mədəd Coşqun Borçalının bir Mədəd Coşqunudur, pir Mədəd Coşqunudur. Mən onu eyni zamanda bugün mən bütün Borçalı cəmiyyətinin bütün üzvlərini, burada iştirak edənlərin hamısını ona görə bağırma basıram ki, onlar Mədəd Coşqunu ziyarət eləmədən, baş keçiddən, Borçalıdan, bu boyda sultanlıqdan geri dönə bilməzdilər. Bu günlərdə Osman Əhmədoğlunun 40-ı olacaqdır. Bir xatirəmi danışmaq istəyirəm. 3 yanvar 2014-cü il idi. Sarıqamış hadisəsinin 99-cu il dönümündə şəhidlərimizin növbətində dayanmaq məqsədi ilə Sarıqamışa gedirdik. 4 nəfər idik. Bəndəmiz Hüseyin Artıqoğlu, Osman Əhmədoğlu, Babək Hüseynoğlu və cavan aşığımız Aşıq Əfqan. Axşama yaxın idi, Ərdahana çatdıq. Axşam yemək oturmuşduq ki, Osman bəy dedi: "Hüseyin, sənə qeyə bilmirəm, uzun yol gəlmişik, amma deməyi boş bilirəm ki, biləsən. Mən Ərzurum polis yüksək okuluna dəvət almışam. Bugün axşam orada böyük toplantı var. Buradan ora isə 200 kilometrə yaxın yol var." Dedim: "Osman bəy, Bakıdan Sarıqamış deyib gələn üçün Ərzurum nədir ki?" Sözün kəsəsi getdi çatdı toplantının qızan vaxtına. Bizi gözəl qarşıladılar və həmən Osman bəyə söz verdilər. Mən o zaman bir qürur hissi yaşadım. İndi istədim ki, bu video materiala baxıb o anı siz də yaşayasınız. İndi düşünürəm, Osman bəyi bilavəsdə tanıyanlar ölməyincə o yaşayacaqlar. Ondan sonra isə onu yazdıqları və video çıxışları yaşadacaq. Allah rəhmət eləsin. Türk əsgərlərinin günümüz aydın olsun. Allah Teala
kimin doğruya gelen ne niyet var onu kabul etsin. Allah Teala kimi öz kökünə, soyuna, millətinə, əcdadına, dədəsinə, dədəsinin dədəsinə bağlı yaradıbsa da ona o ömür halal olsun. Kim türklüyünü dərk edirsə da, kim kimliyini dərk edirsə da, kim yurdunu, yuvasını, məmləkətini, dədəsini, dişlini öz vicdanı qədər dəyər verərsə da ona rəşk olsun. Bu məclis yurdun məclisidir. Bu məclis millətin məclisidir. Türkün turanın məclisidir. Ha, məhləsini yox bizdə. Məhləsini yoxdur. Bölgə yoxdur. O bölüm sənin, bu bölüm mənim. Mənim dədəm sənin dədəmdən o yanadır. Sənin dədəmə. Bizim bir dədəmimiz var əfəndilər. Bizim bir kökümüz var, bir soyumuz var. Aya, aya bu kökdən necə para tarzı eləmək olar qardaş? Ne Azerbaycanlı adında millet yoktu. Ne Azerbaycanlı adında millet yoktu. Kaka, kaka bu milletin bir adı var. Bu milletin bir adı var. Ne diyeyim? Dinlemanı kaza dünya. Ayağından senin öz Levent Türkan. Alçakların ağlanları. Ölüm bölüm Levent Türkan. Hem doğuyan, hem batıyan. Hakkın halal bir zatıyan. İnsanın uğratıyan. Hakikati bilen Türkan. Cismani olarak aramızda olmasa da, bugün Osman irsi, Osman Əhmədoğlu irsi, Osman Dərviş irsi, Osman Qağa irsi her zaman yaşayır. Gerçekten o kimi için Osman Əhmədoğlu, kimi için Dərviş Osman, kimi için ise məhz Osman Qağa idi. Osman dayı, Osman əmi, Osman baba deyənlərin də sayı belki onlarla yüzlərlədir. Onun səsi, onun fəryadı her zaman Borsalının dağlarını titrettiği kimi onun sesi, onun eserleri, onun hatırası da bundan sonra da o dağlarda, o obalarda her zaman seslenecek. Benim için Osman Əhmədoğlu hem de bir filolog alim idi. Onun varlığında Bəxtiyar Vahabzade, Xəlil Rzaoğlu Türk, Hüseyin Arif ruhu, yani farklı şahsiyetler olsa da bile onun şəxsiyyətində, məhz Osman Əhmədoğlu şəxsiyyətində onlar birləşirdi. Çox fərəhləndirici haldır ki, Osman hər zaman öz çıxışlarında da məhz öz karifey ustadlarından, Bəxtiyardan, Xəlirzadan misallar gətirərdi. Mən də verilişimizin sonunda məhz Osman Əhmədoğlunu Xəlirzadan bir misra şeirlə yad etmək istəyirəm. Nə fitnə qalacaq, nə şər qalacaq. Əsil kişilərdən əsər qalacaq. Çör-çöpü sahilə tulluyur dəniz, dənizin dibində gövhər qalacaq. Ruhun şad, yolun davamlı olsun. Osman Əhmədoğlu.